Salam əziz dostlar, Rakul Studio'da bugün mən İlkin sizinlə yeni bir proyekt, yəni gözəl, möhtəşəm bir proyektlə sizinləyim. Artıq bu gündən sonra sizinlə birgə sıfırdan gitar dərslərini necə asan və tez bir zamanda öyrənmək lazımdır. Bunun hamısını detaylı şəkildə izah edəcəm. Əvvəlcə gəlin, gitarı necə istifadə etmək lazımdır, başlanğıcda hansı gitarı seçmək lazımdır, bunların hamısını sıfırdan başa salın. Yəni, qısacası belə deyim, bu video sadəcə gitarla tanışlıq və necə idarə etmək lazımdır, bunlar öyrəniləcək inşallah. Tutaq ki, məsələn, gitar dərsini qulaq asmışsınız, baxmışsınız, kimsə öyrənib, xoşunuza gəldi və istəyirsiniz ki, siz də gitar yəni, ifa eləyəsiniz, amma heç bir musiqi anlayışınız yoxdur. Bunun üçün nə etmək lazımdır? İlk öncə düşünə bilərsiniz ki, çox çətin olacaq, heç bir şansım yoxdur mənim, elə bir ehtimal yoxdur. Çünki hər bir şey insanın öz əlindədir. Düşünün ki, heç bilmədiyiniz bir şeydir bu, yəni bu sənət, bu gitar dərsi və amma buna çox həvəsiniz var. Belə deyim, düşünün ki, artıq başlamışsınız. Məqsəd qoymuşsunuz qarşınıza və demişsiniz ki, mən bu müddət çərçivəsində gitarı öyrənəcəm. İlk öncə nə etmək lazımdır? Hansı tip gitar seçmək lazımdır? Buradan başlayaq. Akustik gitar mı, yoxsa klasik gitar mı? Mən məsləhət görərdim klasik gitarı nəyə görə? Çünki klasik gitarın akustik gitara nisbətən fərqi ondadır ki, simlərin arasında ən azından məsafə daha çoxdur və daha rahatdır. Və belə deyim, barmaqlarınız ağrımasın deyə, yorulmasın deyə ilk başlarda bezməyəsiniz. Barmaqlarım ağrıdı, hətta mazal oldu deməyəsiniz deyə simlərin ilk 3 dənəsi sırf jilka olur. Digər 3 dənəsi isə sırf dəmir olur. Dəmir materialında olur, belə deyim. Və ən azından barmaqlarınız daha az yorulur. Daha yaxşı məşq eləyə bilirsiniz. Yəni, ilk öncə məncə klasik gitardan başlasanız daha yaxşı olar. Akustik gitarda dediyim kimi simlər daha sıx olur və bütün simlər hamısı dəmir materialındadır və çox sərt olur. İstər-istəməz çətinliklər çəkəcəksiniz. Ola bilər ki, sizə hə, deyə bilərsiniz ki, akustik gitarın səsi çox qəşəngdir. Fərqli akustikası var, fərqli öz tonu var, amma elə deyil. Elə görsənə bilər, amma siz bunu öyrənmək istəyirsinizsə, ilk öncə klasik gitardan başlamalısınız. İlk öncə başlamazdan əvvəl onu düşünün ki, bir musiqi sizə nəyi ifadə edir? Və bir musiqi aləti sizə nəyi izah edir? Və siz bunu ifa etdiyiniz zaman nələri ağlınızdan keçirirsiniz və nələr düşünürsünüz? Sizə əgər ruhunuzu dincəldirsə bir musiqi, demək ki, o zaman siz bu işi sevə-sevə edirsiniz və həqiqətən bunun bəhrəsini demək olar ki, görəcəksiniz inşallah. Sadəcə bir məsələ var. İlk öncə ifa etdiyimiz aləti yaxından tanımalıyıq və hər bir detalını əzbərdən bilməliyik. Ən azından düşünün ki, bir yerdə bir mahnı ifa edirsiniz və bir insan gəlib sizə yaxınlaşır ki, məsələn, bu gitarın bu detalın adı nədir? Və yaxud da bu detal nəyə görə istifadə olunur? Bu olmasaydı nə olardı? Bunları bilməyiniz sizin üçün çox vacibdir. İndi isə başlayaq gitar tanıtımına. Deməli, ilk öncə gördüyünüz kimi gitar yəni bir formada olur. Ola bilər ki, bəzən biraz balaca forması olsun, ilk başlayanlar üçündür. Həm də yaşı az uşaqlar üçündür. Yəni, ona çox da fikir verməyin. Normal bir gitar, normal bir mağazadan gedib ala bilərsiniz. Yəni, ən azından büdcənizə uyğun olaraq, belə deyim, gitarı aldınız, tutdunuz, düşünürsünüz ki, mən bu nədir, bu böyükdür, bu biraz elə bilmən, amma ilk başlarda elə gəlir, insana bir böyük gəlir, insan bir həyəcana qapılır ki, görürsən, mən necə eləyəcəm bundan, bu ayaman, bu necə bir şeydir, bu necə bacaracam mən, amma elə deyil, çox asandır, sadəcə biraz məşq, biraz səbir və iradə ilə hər şeyin üstəsindən gəlmək olur. Düşünəyin, gitar da aldıq əlimizə, qoyduq bu formada. Dizimizin üstünə. Sadəcə bir məsələ var. Qolunuzun rahat düşməyi üçün, rahat ifa eləmək üçün bir ayağınız mütləq bir az daha hündürdə ola bilər. Bu stolun ayağına ayağınızı, dabanınızı diriyə də bilərsiniz və yaxud da ayağınızın altına bir tabletka döyə bilərsiniz və yaxud da əgər bu işi professional görmək istəyirsinizsə artıq, məsələn, bir musiqi bəndində iştirak eləmək istəyirsinizsə, ifa eləmək istəyirsinizsə, o zaman sırf gitaristlər üçün ayaq altına qoyulacaq belə tabletkalar, taburelər var. Satdıqda var gitar mağazalarında. Yəni, istəsəz onu da alıb, elə o cürdə başlaya bilərsiniz. Ən azından bir ayağınızı bir hündür yedirəməyiniz bəsdir. Bu ayağınız boşluqda qala bilər. Bunun heç bir problemi yoxdur. Düşünə bilərsiniz ki, bu oyuq nə üçündür? Nə üçün istifadə olunur?
Heç bir şey. Sadəcə bu oyuq səsin, gitarda səsin daha akustik çıxmasına, daha rəngarəng çıxmasına səbəb olur. Ola bilər ki, bəzi gitarlarda bu oyuq yoxdur. Sadəcə bir neçə deşik var burada. Yəni o sadəcə elektro gitarlarda və müəyyən konsertlərdə istifadə olunan sırf jack girişi istifadə olunmuş gitarlarda istifadə olunur. Yəni belə deyim. Ancaq onlar o işlər üçün istifadə olunur. Yəni siz düşünməyin ki, bu gitarda bundan var, onda ondan yoxdur. Xeyr. Bunlar hamısı fərqli-fərqli şeylərdir. İnşallah gələcək dərslərdə gitarların növləri, haqqında məlumatları və digər xırda detallarda suallarınız olduqca izah eləyəcəm təbii ki də. Və yaxud da istəsəniz təbii ki də mənim Instagram profiluma yaza bilərsiniz, əlavə suallarınız olarsa, mən sizə hər bir şeyi detaylı şəkildə başa salaram. Hətta hansı gitarı almaq lazımdır, modelləri hansılardır, belə indi modelləri sadalasam, gələn mən bir saat oturum, danışım hər model haqqında, bu, yəni sizin vaxtınızı almış olaram. Keçək aşıqlar məsələsinə. Var yuxarı aşıq, gördüyünüz kimi, bu ağ kauçuk maddə və aşağı aşıq. Bizə əsas məsələ, simlərə hər dəfə toxunduqca səsləri ötürən aşağı aşıqdan başlayır. Buradan ta ki yuxarı aşağı qədər səsləri ötürür. Məsələn, tutaq ki, heç bir simə toxunmadan sadəcə normal olaraq, normal bir yəni ton, normal bir nota. Salaq biraz aşağı. Bu isə səsləri kiçiltdikcə, notaları yaxınlaşdırdıqca titrəmələri daha çox sürətləndirir və daha incə səslər bizə ötürür. Yəni, aşağı aşığın funksiyası budur. Yuxarı aşıq sadəcə simi saxlayır, belə deyim. Böyük də funksiyası yoxdur. Keçək bu birisi detallara, məsələn, gitarı simlərini akord etmək üçün. Bunlar buruqlardır. Simlərinə bağlı olur və istər-istəməz akordan düşdükcə ki, təzə gitaralar tez-tez akordan düşür. O zaman sırf akord etmək üçün istifadə olunur. Məsələn, birinci sim, ikinci sim üçün, üçüncü sim üçün, 4, 5 və 6-cı sim üçün. Deyə bilərsiniz ki, simləri necə saya biləcəyik biz? Hansı sim hardan başlayır? Birinci sim hansıdır? Təbii ki də birinci sim ən aşağı simdən başlayır. Birinci sim, ikinci sim, üçüncü sim, dördüncü sim, beşinci sim və altıncı sim. Bir başqa sualınız da ola bilər ki, bəs bu xətlər nə üçündür? Nə üçün istifadə olunur və nədir bunlar? Bunlar sadəcə notaların pərdələrə bölünmüş halıdır. Notaların sadəcə pərdəyə bölünmüş halıdır, başqa bir şey deyil. Yəni, məsələn, birinci pərdə, ikinci pərdə, üçüncü pərdə, dördüncü, beşinci və belə gedir. İndi siz kapodan gələcək dərslərdə istifadə eləyəcəyik bunları inşallah və mən sizə bunları izah eləyəcəm. Sırf kapodan istifadə eləyəndə artıq hansı pərdədə, hansı notada necə ifa etmək lazımdır, onları da inşallah tam profesional şəkildə öyrənəcəksiniz. Yeni bir gitar almışsınız və düşünürsünüz ki, bu istədiyiniz səsi vermir. Niyə görə? Məsələn, mən burada tutaq ki, belə bir akor vururam. Siz bu akoru vuranda görürsünüz ki, o səs çıxmır. O səs alınmır. Niyə görə? Çünki sizin gitarınız akordan düşüb və siz onu yenidən akora salmalısınız, kökləməlisiniz. Bunun üçün ekranda gördüyünüz proqramdan sırası ilə necə akorlamaq lazımdır və necə kökləmək lazım olduğunu artıq görəcəksiniz. Növbəti dərslərdə bu haqda daha detaylı şəkildə məlumat verəcəm. Bu arada, məsələn, videoda görə bilərsiniz ki, bu göy nədir? Eynən, bu özü kapodur. Sadəcə buna hələ ki keçmirəm. Nəyə görə buna keçsəm artıq aləm bir-birinə dəymiş olacaq. Sadəcə mən özüm bunu burada saxlamışam, özüm üçün istifadə olardı bir lazım olur, ifalar edirik. Sizə lazım olan sadəcə nədir? Gitarı yaxşı-yaxşı tanımaq, gitarı sevmək, gitarınızı qorumaq və məşqlər. Səbirli, təmkinli və iradəli şəkildə. Bir məşq yolu da öyrədim sizə, sadə bir məşq yolu, sadəcə. Sadə bir məşq yolu öyrədim sizə. Barmaqları necə məşq elətdirmək olar, necə isindirmək olar və necə rahat idarə etmək olar. Məsələn, tutaq ki, birinci barmaq gedir gitarda, ikinci, üçüncü, dördüncü barmaq. Barmaq qaydası bunlardır. Elə bir ki, bir alma tutmuşsunuz. Birinci barmaq birinci simə, ikinci barmaq ikinci pərdədən ikinci simə, üçüncü barmaq üçüncü simə, üçüncü pərdədən dördüncü barmaq dördüncü simə, dördüncü pərdədən. Barmaqları belə tuturuq, sadəcə, çox sadə. Bunu belə qaldırırsınız, iki barmaq. İndi buraxıb bir dəfə məşq eləyək. 1 və 2 və 3 və 4 və 1 və 2 və 3 və 4 və
Bunu dəfələrlə, ən azından bir yarım saat məşq edib öyrəndikdən sonra daha da sürətləndirə bilərsiniz. Məsələn, 1 və 2 və 3 və 4 və 1 və 2 və 3 və 4 və biraz daha sürətləndirə bilərsiniz. 1 və 2 və 3 və 4 və 1 və 2 və 3 və 4 və daha da sürətləndirdikdən sonra isə barmaqları məşq elətdirmək olar artıq sağ və sol əl qaydası. 1 və 2 və 3 və 4 və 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 barmaqlarınızı tam məşq elətdirdikdən sonra artıq sürətiniz artsa, məsələn 1 və 2 və 3 və 4 və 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 bu qaydada getdikdən sonra eyni qaydada bütün pərdələri birinci pərdənin altıncı pərdəyə kimi yuxarı qalxacaq. Məsələn, bu qaydada davam etdikdən sonra aşağıdan yuxarı qalxacaqsınız, tez-tez məşq edəcəksiniz və səbirli olacaqsınız. Təbii ki də barmaq ilişdi, ay, mən bunu bacarmıram, belə desəz heç vaxt alınmaz. Yəni bir yolun yolçusunuz da əvvəlcə onu deyim, bir məqsədiniz varsa buna dayanmadan irəliləmək lazımdır, çalışmaq lazımdır, səbir etmək lazımdır. Əgər səbriniz yoxdursa, iradəniz yoxdursa, çalışmayacaqsınızsa, elə bir dəfə eləyim, alınırsa alınar, alınmazsa alınmaz deyəcəksinizsə, bu yolda heç vaxt başarılı ola bilmərsiniz, uğurlu ola bilmərsiniz. Yəni sizdən tək xahişim, səbirli olun və iradəli olun. Sadəcə dayanmadan məşq edin. 1 saatınızı ala bilər, 2 saatınızı, 3 saatınızı, 4 saatınızı, 5 saatınızı belə ala bilər. Amma ən sonda, bacaranda bunu özünüz də keyfiyyətini görəcəksiniz. Bu qaydada aşağıdan yuxarı getdikdən sonra, əgər istəsəz evdə həmin qaydada tərs yönünə, yuxarıdan aşağı davam edə bilərsiniz. Yox, əgər mən bunu bacardım, biraz dayanım, ancaq bunun üstündə məşq edim deyirsinizsə, gələn dərsdə inşallah ancaq qanmaları, barmaq hərəkətləri və yuxarıdan aşağı, aşağıdan yuxarı necə barmaqları idarə etmək olar, bunların hamısını inşallah bir yerdə öyrənəcəyik. Gitarla ilk tanışlıq dərsimizin sonuna gəldik. Əgər bu tərz videoların davamını gəlməsini istəyirsinizsə, kanala abunə olmağı, like atmağı və istəyə görə yorum etməyi unutmayın. Yəni, bir koment yazsanız pis olmaz. Gələcək dərslərdə inşallah barmaqların isinməsi və qanmaları sırası ilə bir-bir öyrənəcəyik inşallah. Bu yolda həqiqətən uğurlu olmaq istəyirsinizsə, izləmədə qalın və yeni videoları gözləyin inşallah. Hələlik, özünüzə yaxşı baxın.